Bəzən adam deyir ki, yenidən qayıdıb uşaq olardı. Ancaq yox, mən yenidən qayıdıb uşaq olmaz. Əgər bu taleyi yaşayacaqdımsa, yenidən uşaq olmaq istəməz. Elə yaxşıdır, burada sürüyüb gətirmişəm bu ömrü. Allah xeyir ömür versin, rədürüzə. Çox təşəkkür edirəm, dəbəsə görə də. Yəni, yetərlidir bu ömrün məsəl. Sənəmi çox gördüm, mənəmi talib. Gözlərin gözlərə baxışlarını, könül dünyasının naxışlarını, bir sözün, bir qəlbə axışlarını. Sənəmi çox gördüm, mənəmi talib. Bir əlin bir ələ toxunmasını, ömür kitabının oxunmasını, bizə yasaq düşən toy libasını sənəmi çox gördüm, mənəmi talib. Azlı xəyallarda, dumanda, səndə saydı gözümüzü bir xoşbəxt bəndə xoşanlar təzəcə qonar gələndə sənəmi çox gördü, mənəmi talib. Elə bil heç bədə əsməmişdi mi? Görüş yerimizə düşməmişdi ki bir eşkin yolunda olunca Fatih sənəmi çox gördü, mənəmi talib. Qovuşub bir loxma uda bilmədik. Həyatın şirinin dada bilmədik. Bir körpə əlindən tuta bilmədik. Sənəmi çox gördü, mənəmi talib. Bir nəsil soyunun barı olmağı, yar olub yar ilə yarı olmağı, bir evdə bir qoca qarı olmağı sənəmi çox gördü, mənəmi talib. Evlahım, xəyalın qalar illərdə, el çəkməz olarmı günəşə bərdə, bu söz çox gezəcək xatirələrdə. Sənəmi çox gördü, mənəmi talib. Sənəmi çox gördü, mənəmi talib.